Səhərdən hindiyə qədər bir kətinə şarma kürək gedməyib, Allaha and olsun. Aşkın ay, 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 ay,
ol birin ha. Allah bir sağ ol. Sonra bir dolu. Aşkı cahına ne verip düşmanın belasına Sen onu okumam ama şimdi de oku. Biraz sonra karma karışık olur. Boş kal. Thank you.
Hadi gel. Hadi gel. Hadi gel.
Bilməm, dəmin səsi qəmin səsidir. Görən ilhamını hayandan alır, eşidən canına belə ud salır. Bu insan səsi ya mələk səsidir. Bu zaman səsi ya fələk səsidir. Davud hayandadır bir qulaq atsın. Xaqanı hardadır buna söz yatsın. Zabbar harda qalıb gəlsin meydana. Görsün necə sıxıb alıb seyrana. Cahdan seyid olur Şirvan çölündə. Cahdan nizamidir o göy gölündə. Cahdan məcnun olur nalələr çəkir. Cahdan rəssam olub jalələr çəkir. Cahdan məcnun olur nalələr çəkir. Cahdan rəssam olub jalələr çəkir. Cahdan Füzulidir pəmbəsi dağdır. Cahdan Füzulidir pəmbəsi dağdır. Xandır son harayı bir Qarabağdır. Cahdan bəb oxuyur qəmi səsləyir. Cahdan zil oxuyur dəmi səsləyir. Nə olub görəsən qıvrılır belə, sanki sarasını veribdir yelə. Nə olub görəsən qıvrılır belə, sanki sarayını veribdir yelə. Aşıb sərhədləri meydanlar alan, dahilər əlindən fərmanlar alan. Alim əfsanədir, mən inanmıram. Bu necə sirridir, mən qanammıram. Onda divanələr fərzanə olur. Onda fərzanələr divanə olur. Nə qədər üşşaq var salmış hesarə. O gedir zablə, minib qatarə. Nə qədər üşşaq var salmış hesarə. O gedir zablə, minmiş qatarə. Oxuyub, qurtarıb, alıb kəvalın. Sənət özü verib onun medalın. O aləm yaradır aləmliyində. Alır ürəkləri zalimliyində. Ay həyat nəğməsin oxuyan insan. Nə təhmən deyiləm hüsnü və heyran. Ay həyat nəğməsin oxuyan insan. Nə təhmən deyiləm hüsnü və heyran. Müqəddəs ocaqda hörməti vardı. Nə qədər eşki var qiyməti vardı. Onu bənzədirəm uca bir dağa. Siz onun adına qalxın ayağa. Alın gözlərin aydın olsun. Qurban olum sənə. Başına dolanım Arif babayı. Qadir Rüstəmov, Ağaxan Abdullayev. Bütün əziz sənətkarlarımız ki burada vardılar. Ha, Allah haqqı əyərləri. Bu şeiri birinci dəfə düşdürəm. Mən bir sənin belə şeir yazım. Xosrovu çağırmazım bura. Ha, yeşik işləyəm bu nədir ya? Xosrovu al üstad. Sağ olun. Qədəmləriniz var olsun. Sağ olun oğlum. Xosrov sağ olun. Sağ olun. Bütün Təbrizlərin, İranlıların vərindən gözlərin aydın olsun. Çox minnətdaram. Sağ olun. Sağ olun. Sağ olun. Öpürəm. Gəl, gəl. Ay diri, la diri diri, Thank you.
söhbəti. Yaşa, sağ ol. Doğru oxuyarsan, sağ ol. Sağ ol. Sağ ol, sağ ol. Thank you.
أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد. الله الصمد. لم يلد ولم يولد ولم يكن له كفوا أحد. الله مبارك لسان خير خير دوسي أهل إيمان خير دوسي أهل كذار دوسي مبارك نبي كبير خوشبخت مبارك نبي كبير Dəqiqə bağdan. Hazır Allah razı olsun. Allahım da yaşlığında özümün pesatım məzadına yazıb verəcəm. Allah razı olsun. Allah razı olsun. Qadir qadiyam. Qunayam qolmiyəm düz bahar gül. Thank you.
Thank you.
Onu oxuyan kimi heç kim görmüyüb, tanımır. Çox ürəklər var burada ki, hamısı oxuyur. Mən o ürəkləri bağrıma basıb alqış deyirəm. O ürəklərə alqış! Sonra bizim məclisimizdə çox böyük sənətkarlar, Azərbaycanın sənətkarları iştirak edir. Demək, Arif müəllimi gördünüz, Qədir Rüstəmov, İki dəfə mən ağladım. Axan mənim buradadır. Səkinə xanım buradadır. Mənə xanım toyda da Allah şınaman dirəsin şeydə, bu masallıda, möhlətlə Fəxrəddinlə. Yəni, onların haçan könlü eşq olduğu, mən onlara oxuyub deyə bilmərəm. İndi isə söz verilir Şirzada. Şirzada da bir almışlar. Adı yazmak sizi koşarlar çalın. Tamam. Haa, bir tane Cemal gelip bura. Zurnadan kabak bir tane, iki dakikayı bir tane şey göstersinler size. Bir tane göster görelim. Ha, yavra. Tüm haricileri durunuzu baktırın ağa. Tüm haricileri dursun ağa. Dursun ağa. Gör neler olacak amalan ey. Ah, ah, kime kalacak ya? Ha, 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 burada, ha, burada bir, ha, adım ne de? Ha, Zabit Nebizade. Alkış. Hey, hele burada ne? Ha, burada. İşlere karan Müsellim Demirov. Yaşa, Süze oku demeyeceğim ha. Yalla, ara geç Süze. Ha, bir gözler reks, ha kalk Cemal. Kim oynamak istiyorsa gelinde oynasın da ha. Ha Kadir gel, Yaşar gel, gel Kadir Yaşar. Ha iki beyleri davet ederim. Kadir Yaşar, sizi bura davet ederim. Boğazım ağrıyı dilden diyebilmirem. Ay Kadir Yaşar, bugünkü toyunuz mübarek olsun. Meşe meşe diye diye geldin çıkarttın bizi meşeye. Yaşar gel Yaşar Yaşar. Ha burada dünya seviyeli nağara çalan Natık Şirinov'u almışlar. Aaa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 
gəl, gəl, yanına öldürürsən. Orada gəl. Allah haqqı. Hay, hay. Uşağı necə məktəbə aparırlar. O cürlə mənim əlimdən tutan. Muğam sirlərini öyrədən və məni qəfəsə yox, qəfəsdə qıraqda bəsləyən Alxan Abdullayevə eşq olsun. Namı oxu demirəm. Ürək sözünü deməyi. Qorxaları qurum. Qoyla. Allah bu toyu mübarək edəsin. Allah Teala bu cavanları xoşbaxt edəsin. Mən Allahdan arz edirəm burada əyləşən bütün dostların qapısında belə bir şadlıq olsun. Alim mənim həm sənətkar kimi, həm qardaş kimi, həm oğul kimi, həm dost kimi əzizimdir, canımdır, cigərimdir. Alim özü böyük üstaddır. Alim özü böyük sənətkardır, dahi sənətkardır. Biz çox vaxt görürsünüz, qorxuruq sağlığında böyük sənətkarlarımıza dahi deməyə. Həqiqətən dahilər bizim gözümüzün qabağındadır, biz onları görmürük. Alim dahi, dahi sənətkardır. Alqışlayaq alim. Sağ ol alim. Sağ ol alim, sağ ol. Mən sevindiyimdən əsirəm, bilmirəm, oxuya biləcəm yox. Mən şu uğurlarla iş görmüsəm, mənəm deməyəcəm. Şehrimle mübabil duramaz.
Əlləriniz var olsun, ha qadralım. Özüm ölüm. İnşallah gələnir bu vaxtı. İnşallah... Boğazma. İnşallah... Gələn il bu vaxtı... Hadi demeli. Ne çal görək? Uşaq demir uşaq. İnşallah gələn il bu vaxtı Allah deyən olsun biz deyən yox. Süz qəlbi musiqi ilə Allah sizi var eləsin, siz deyək, biraz uzaqlarda oturasın, sizin əvvəlcə başqa kəsiblar gələn. Gələn il bu vaxtı, sevirəm sizi, əl çalın məlisin. Gələn il bu vaxtı, inşallah, Allah qismət eləsin, burada bir muğam konserti, saat yarımız, 2 saat, dıq konsertə sizi dəvət edirəm. Demək, çalışacağım inşallah bizim Azərbaycanın böyük sənətkarlarda iştirak eləsin. Yemək söz vermirəm. Amma... Hə, yeşək istəyirsiniz. Muskat toyuna adam yiyin gələ, deyə. Hə, bəhsdir, hə. Nə layıq sizə bu qalır. Hə, 3 gündə sol daşıram, hə, yeşək istəyirsiniz, hə. Hə, özünüzə sol gətirin, hə, qadın alın. Hə, zərfat da olaraq. Özüm üstə yeriniz var. İnşallah, o tərəfdən bir Avropa stilli bir çaydan, maydan, bir tortdan, mortdan inşallah Allah yetirə düzərik. Onları yiyib inşallah gəlib gözəl musiqiyə qulaq açarıq. İndi burada məclisin sonu deyil. Bu məclis sizdən asıldı. Məclisin iştirakçılarından asıldı. Nə qədər davam olacaq səhərə qədər mən bilirəm ki, bizim musiqiçilərimiz də məni ürəkləndə söhsələr də amma ilişiblər. Qaldı ki, qalma veri. Çadır gətirir. Çadırda, həm madırda. Ağabeyi gəldi yanım burada. Ay sözlərini zabit nəbizadiyə! Belə oxuyum da. Yox, doqalar cəlsin. Malik, cümzümə eləyəsən, Bu, əvvəndə oxunu cümzümə eləyəcəm. Mənə belə tam bir xoş gördü deyəm. Deyəm, deyəsən. Demək, bu əvvəsi çalıb oxumağa var, belə. Bu düzdür, çox musiqiçinin və ürəkdən gələn bir şey olur. Amma bizim vaxtımız var. Heç kəs heç ərə tələsmir. Ona görə, dəstgah yox, dəstgahın içindən şirin şöbələr, təsirlər yarat ki, bu tarixə düşür. Sonra təbi gələndə, onu göz eləyərsən, mikrofonu verərik sənə, əxsədə gələsən. Alqış Sabir Təmzadiyə! Dövkələr düzəlsin. Çox sağ ol. İndi, onların dövkələri düzəldincə, bir söz fikirləş. Dövkələyə biləsən, çünki dağ yeridir. Yavaş yavaş danış, bunlar düzələndən sonra başlayasın oxumağa. Yallah. Çox sağ ol. Alqış nə? Zabit. Alim məlim dedi, göfləyə də bilərsən, mənim ürəyimdən gələn sözdür, mən göfləməyəcəm. Yəni, bir var bir şey həmişə əzbərləyir deyəsən, amma bu mənim doğrudan da qəlbimdə olan bir şeydir. Alim məlim mən özümdən çox istəyirəm. Və bugün mən Qadirin toyuna gəlmişəm, yəni alimin balası kimi yox, öz qardaşımın toyuna ki, elə bil gəlmişəm. Mən bir dəfə bunu öz qardaşımın toyunda dedim ki, Ağxan müəllim mənim ustadımın ustadıdır. Bir sənət yolu ilə desək, sənət linasında Ağxan müəllim mənim babam düşür. Və Ağxan müəllim dedə də zabitdir, Ağxan mənim babamdır, o qədər yaşım yoxdur ha.
Amma alim müəllim mən bu sənət linasında özümə ata seçmişəm. Alim müəllimlə də mənim aramda çox böyük fərq yoxdur. 7 yaş fərqimiz var. Alim müəllimlə də Ağxan müəllimin arasında 7 yaş fərq var. Mən amma onları həmişə özümdən uca tutmuşam, tutacam da. Yəni yaşda da məndən böyüdülər, sənətdə də. Bayaq alim müəllim dedi ki, birinci sinifdə müəllim şagirdin əlindən necə tutar? Ağxan müəllim məni əlimdən elə tutub, yəni qəfəsdən çıxardıb. Bu sənətə alim müəllimin səsi, o sehirli səsi məni götürüb gəlir. Bəzən oturub fikirləşirəm ki, ilahi, insanda bu cür sehirli səs olar. Allah təala o səsi sizdən əksik eləməsin alim müəllim. Sizdən yox, bizim xalqımızın səsidir o, Azərbaycanın səsidir o. Bütün dünyaya yayımlanır o səs. Allah təala onu bizə çox görməsin. Və bugünkü toydan Allah təala sizə xeyir versin, gözü doğrusu. Ayakta, bir daha alkış tutuyor. Yılları hatırladım. Biz o vaxtlar mənim lafı körpə vaxtlarım olub, amma radioda həmişə belə musiqi işlərdik.
pir könü tərk etmiyor malını. Hazır bu şehri yaz Qadir bəyimizə itab Əhbədər əhli qələm Olsa sözüm nöqsanı Mən aşıq ustada Mən aşıq ustada Altı derya üstada Hər xanəndə alim olsa Ustad olar ustada Məclisi yorulmuşsun sağ qutaraq məclisi Ev yoxdur gecə yata bin harada Ev yoxdur gecə yata bin harada Yorulmuşsa dağ dağ məclisi Dağ dağ Onda bir ritim geçsin görək Bir ritim geçsin görək Sonra da beləksiniz yormun özünü Thank you.
Alkışlar. Önce gayrı kırsın. Oh, heylemez. Alkışlar olsun kardeşim. Alkışlar. Buz var yandırmayız, özüm ölüm, özüm yanardı bu belge. Gözlerim yaşardı. Yanmara. Çünkü siz benim... Özüm tekniğinde yanmıyorum. Teşke karmayı... Buz abi. Alkışlayalım. Teşke karmayı alkışlayalım şimdi. Radyoda, İngiltere'de hem de teşkil olduğumuz Gözal Hanım, Şerefkar Hanım, Tekşah Hanım, bir defa hazır olup sönüm yazıyoruz, hemşe toyda okuyardı, başı toylarında. Hele samolot yap çekerdi. Hele onu belli diye, okumağı yansı koydu. Ya sen baktın yok, hele samolotin ben okuyayım, samolot çekeyim. Baktınız mı? Şimdi ha, geçirdiler, doğru bıraktım. Hadi bir şey altına soru olacak her şey. Yaşasın Teşne Hanım! Oh, my God.
Qeydim kemah nedir, ona bu hüsnü veren nedir? Oh,
Stop!
gözləri İndi el bu dağlarda cəhcəh edir öz üçün Gəlir burada fevyab olur öz üçün Hələ bir təllim qalır Hələ tanış qalır Tanış ay alqışları Hələ alam orad qalıb ona söz verməmiş Ah deliye çocuğa bağlama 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 Hala bak hala bak Gel bizim bu kette keserde yaşayan kovum akrabalarımız Canımız ciğerimiz İnan Allah'a 8'den 9'dan sonra ışık görmüyor Olan neynesin 2 dakika sönür perişan olursun Ha, bəs sürüm. Şükür məsləhətinə. İndi yaxsaydı nə qaracaq? Bu eşki verib bizə ötürsün, ha, sonra kimi istəyirsiniz? Aldı görək, üçüncü bəndin aşı xanış. Necə dedi? Başıva dolanma qadı yalım. Nə bunun ləhcəsidir? Səslərin içində bir səs seçmişəm. Alimin səsidir. Alimin səsi. Naləli, kədərli, nikbin, möhtəşəm Alimin səsidir, alimin səsi Bu səs nizaminin söz xəzinəsidir Hüzulinin eşq nəğməsidir Bu səs şamaxının zəlzələsidir Alimin səsidir, alimin səsi Bu bir tərif deyil Orada Bu bir tərif deyil Allah əli var Ondan şəfalənən yüz yüz dəli var Orada Məhəmməd var Orada əli var Alimin səsidir Alimin səsi Cənahım Allahdır Nəbim Məhəmməd Birinci imamım əlidir mənim Sidq ilə çağır son sahibi qudrət Müşküldə cümanım əlidir mənim Cənnət rizvanda sərbim, çəmənim Adını çəkəndə əsir bədənim Varlığım, taqətim, sitri kəfənim Surey subhanım əlidir mənim Cənnət rizvanda sərbim, çəmənim Adını çəkəndə əsir bədənim Varlığım, taqətim, sitri kəfənim, Surey Subhanım, əlidir mənim, Qeyrətli Abbası ələmdar olan, Səkinəsi əsir, Zeynəbi giriyan, Xeybərdə xısmı ilə qılıclar çalan, O dinim imanım, əlidir mənim, Dünya biniyat olub qərar tutanda, Onurdan xərq olub Əhməd, bil onda, Ərəsət günündə məhşər qopanda Ol şah mərdanım Əlidir mənim Bütün xalqımıza Əli Məhəmməd kömək olsun Bəylərimizə gəlinlərimizə Amin, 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 amin Aşıq olub Tərki vətən olanın Əzəl başdan türkə malı gərəkdir Olar hamı səndə var Lamin min bir var Lamin min bir Necə dəyib ulduzları Ulduzdan qəsəydi Şirvan gözləri Ulduzdan qəsəydi Şirvan gözləri Vətənim Naxçıvan, vətənim Səryan, Rəngkaran, Qubacan, sənə qurban. Azərbaycan sağ olsun, Azərbaycan var olsun. Azərbaycan sağ olsun, Azərbaycan var olsun. Azərbaycan sağ olsun, Azərbaycan var olsun. Əli,
dilde buğanda, hissizsiz gözel dilde buğanda. Bahar vakti seyre desen Şirvan'da, bahar vakti seyre desen Şirvan'da. Bocalmaz yaşayan Azerbaycan'da, bocalmaz yaşayan Azerbaycan'da. Tanış, öp, tanış, ha tanış, tanış, öp, tanış, tanış. Ne güzel güzeller Şirvan'ın, ne güzel bir ay, gözelleri Şirvan'ın. Alkışları! Yaşa! Aşık hamşa alkışlarla düz yerine gider, her yerine tutar. Hay! Yok Emre, hay! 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 Harika şurada. Bülbüller darıxıb qədirdən ötürük. Qədir də darıxıb bizlərdən ötürük. Ürbürlər darıxıb qədirdən ötürük. Qədir darıxıb bizlərdən ötürük. Bugün çox şadıq ki, hər biz gördük. Ay, alqışlara! Oh,
Thank you.
Qabıcəsi, o, da başlayın hər toyda. Mən hər toyda başlayın, mən yoxdur, da baxayım. Heydar Əliyev, mən rəhmət edəm, oma yaxın. Və deyirəm, Allah rəhmət eləsin, İver Əliyev. Çox sağ ol. Çox mübarək, qəşən, Allah. Heydar Əliyevə rəhmət sizə can sağ ol. Allah İslam əllimin, Şahin müəllimin, Nazim müəllimin kim pul verəcək onları? Canı sağ ol. Allah küllərini dolacaqsın, sən də boğazla quba çəksin, Qadir Rüsan ola, bir dənə çalır. Yox. Hikmətə, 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 sağ ol. Ha, olsun pul verənlər, ha, pul verənlər sağ olsun. Yox, ey, mən pul verənlər gəldi, pul verənlər, pul verənlər halat mızı. Həl, ha, alim əli. Qəşən göklandı, həndə yaxşı insan adamdır. Pul verənlər gəlsin, xalası verdin. Buğam sevən gəlsin, xalası verdin. Görüm, ay bəy, toyun mübarək olun. Həbirdən bir də. Alim müəllim, Qədir müəllim, siz böyük insanlarsınız. Qurbanım ikinizə də. Allah Taala sizi bizə vergi verir. Bax, mən... Ha, Ali! Qadir mənə ha dedim ki, qardaş oğlu dedi, Eşən dayı. Dayı kim mən bunu deyirəm? Dayı bacı oğlunun toyunda əyəxiyalın oynayar. Bax, əyəxiyalın gəlmişəm bacı oğlunun toyunda. Gərək, gərək! Dai dai di la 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 li li dai dai Qeyrətli cavanlar, ismətli gözəllər, şirin şəkər balalar. Allah məqamına, mələk mərtəbəsinə, Peyğəmbər məqamına yaxın olan bir diyarda Şanaxı, ey mənim sevimli yurdum, mən sənin qoynunda xanıman qurdum deyən Xəqanının vətənində gözəlliyə, gözələ könlünü bağlayanda Füzulu heyrət dedi. Millətinin halına ağlayanda, güləndə sabirim qeyrət dedi. Heyrət ilə qeyrəti yoğurdular, yaxdılar. Bu ölümlü dünyada bir ölməzlik qaxdılar. Hər biri bu həyatda həyat qədər qalası. Azərbaycan şehrinin biri heyrət qalası, biri qeyrət qalası. Azərbaycan şehrinin qeyrət qalası Mirzə Əkbər sabirin vətənində. Közümün sevgili məhbubu mənim, vətənimdir, vətənimdir, vətənim deyən Abbas Səhətin vətənində. Gül üstə bülbülün həvəsidir o, Həzrəti Davudun nəvəsidir o, Muğam dünyasının Məkkəsidir o, Peyğəmbər qoxulu ətirdir alim. Peyğəmbər qoxulu alim Qasımovun vətənində.
atanlar, dədələr, pirlər, alilər torpağında. Bu gün elmin, obamın, yurdumun, yuvamın, gülümün, gülüstanımın, balımın, fətəyimin ən əziz sənətçiləri, ən əziz insanları. Qadir atdı bir oğula, dilruba atdı bir qıza. Dağlar qoynunda, cənnət rizvan bir cuşədə toy ziyafət keçirlər. Allah mübarək eləsin. Allahın nəzəri, Peyğəmbərin nüfuzu, Cəbrailin qanadı, axsaqqalların beyduası, ağırçəylərin ağaran saçı bugün toyuna, ziyafətinə toplaşdığımız gənclərimizə və Azərbaycan gənclərinə yardım olsunlar. Gedim bu yerlerden aymış gemberi gelir nazlı yarın gezen yerdi bu yerler. Yavruları yaralıkla dövreder. Dövreler elmi yardan düzen yerdi bu yerleri. Sevdabar ben gerek, aşıklarda sen gerek. Hayalim kardeşim, gelin saklayanın kaynatanın. Dilinin altında gel gereği. Thank you.
Gelir yer ceylan ölen meleği
Orada çatanda deyir, ilahi, mən nə qədər səfiş görmüşəm. Deyirlər, niyə görə? Deyir, mən deyir, bu comşu Marinol bazarına gətirənə qədər mahnı oxumuşam. Amma heç bunun arada fışqırığını çalmamışam, bu insaqdan deyilir. Comşu bazarda qur, hardan comşu götürüb, oradan onun gedir fışqırığını çala-çala. Gələndə görür, comuş nə yazır, comşu oğuruyurlar. Bir başına, bir dizinə comşu yersiz buraxıb. Kimdir buna comuş otaran? Evlərinə gedir, atası deyir, oğlum gətir, görüm nə tatdın, neynədin, deyir, ay dədə, qurban olun, gör başıma nə iş gəlir. Buradan comuşa baranda mahnı oxuya getmişəm. Ora çatanda yadıma düşür ki, mən bu ışqırığını çalmamışam. Gəldim, ışqırığını çala-çala gedəndə gördüm comuşu oğuruyublar. Dədələrimiz deyər, kasıb ürəyi mərd olar. İrayə! Sənin deyir o qeyrətinin ağırsını alayım. Sən ki deyir o mahnıyı fışqırıqsız qoymuşsan, comuş daha qurban olsun. Mən hamınıza can sağlığı arzulayıram. Ömür boyu duasına may gözəl. Allah səni pənahında saxlasın. Oruç tutuq namazını qılmışam, Allah səni pənahında saxlasın. Hər qaşında Quranın bir ayəsi, İnsanlıqdır sevilməyin qayəsi, üzərindən çəkilməsin sayəsi, Allah səni pənahında saxlasın. Tur dağında Musanın Tur eşqinə, Məhəmmədin alnında nur eşqinə, Quran, İnci, Tövrət, Zəbur eşqinə, Allah sizi pənahımda saxlasın. Nə Allaham, nə bəndəyəm, nə dinəm, icazətsiz nə danışam, nə dinəm, Vaqif demiş, səni məhkəm mədinəm, Allah sizi pənahımda saxlasın. Belə gülü hər gülüstan bitirməz, hər torbaq da bu neyməti yetirməz. Zəlim xansız dünya bir şey itirməz. Allah bizi pənahında saxlasın. Səni sənsiz sevəcəyəm elə sənin acığına. Sənsiz sənin olacağım elə sənin acığına. Üzüyündə daş olacağım. Gözlərində yaş olacağım. Yolun üstə daş olacağım. Elə sənin acığına. Mən özüm elçin olacağım. Ata anandan alacağım. Eşkin sultanı olacağım elə sənin acığına. Rəmdəzgahlı toy olacaq. Aşklar meydan alacaq, alim müəllim, Qədir müəllimdən, Yaşar müəllim bəy olacaq, bax elə sənin acığına, gəlin onları möhkəmdən alqışlayaq, görün kim onları çox istəyir, kim çox şapalaq çalacaq. Thank you.
qırılara nərdi. Ağız süstü dada, ağız süstü dada. Gülüm, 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 baxın bana nərdi. Gülüm, baxın bana nərdi. Gülüm, baxın bana nərdi. Burada qədrin bilir insan insan.
sen yaşayın, gören sana benzer. Var mı bir kaşen, yaladay benzer. Hey o! Bye.
yapmazsan Thank you.
Thank you.
Danlı, danlı gidin yukarı, danlı.